Mən tibb xidməti kapitanı Bağırova Aynur. Atam Azərbaycan milli qəhrəmanı. Allahverdi Bağırovun 27 il öncə şəhadətə qovuşduğu Ağdam torpağına yenidən qayıdışma. Çox xoşbəxtəm. Atamın həmişə mənə arzuladığı peşəyə yiyələnərək bugün fəxrlə onun məzarını Dövlət Sərhəd Xidmətinin zabiti, tibb xidməti kapitanı olaraq ziyarət etməyimlə qürur duyuram. Bu qələbə sevincini bizə yaşatdığı üçün Ali Baş Komandanımıza, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə və Müzəffər Azərbaycan Ordusuna minnətdarlığımı bildirirəm. Əminəm ki, bugün 27 ildən sonra işğaldan azad olunmuş Ağdama gəlişimizlə atamın və digər şəhidlərimizin nigaran ruhları bugün rahatlıq tapacaqdır. Mən polkovnik leytenant Bağırova Zümrüd Allahverdi qızı 1993-cü ildə tərk etdiyim vətən torpağındayım. Sonuncu dəfə 6 yaşında ziyarət elədiyim atamın məzarının önündəyim. Qürur verici hissdir ki, mən atamın yolunu davam elətdirərək sərhədçi zabit kimi öz torpaqlarımıza qədəm basmışım. Doğma torpaqlarımızı bizə qaytardığı üçün Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Baş Komandan İlham Əliyevə və qəhrəman döyüşçülərimizə öz dərin təşəkkürümü bildirirəm. Və torpağımız yolunda şəhid olmuş bütün qəhrəmanlarımızın və atamın ruhu qarşısında baş əyirəm.